Sebahın kanalı Bakını bombalamağa çağırdı. Sebaha bağlı Telegram kanalı Tel-Əviv 20 raketi. Dırnaqarası İsrailin Bakıdakı yuvalarına isə 5 raket atmağa çağırış edib. Bu kanal Azərbaycana özünün radikal münasibəti ilə fərqlənir. Tel-Əviv 20 raketin və İsrailin Bakıdakı yuvalarına 5 raketin buraxılması İran İslam Respublikasının bölgədə sağ qalması və müqavimət cəhbəsində davamlı olması və dəstəyi üçün lazımdır deyə bildirilir. Göründüyü kimi, İran Silahlı Qüvvələrinin ən böyük qoşunu, ali dini liderə bağlı İslam İnqilabçı Keşikçiləri Korpusu açıq aydın şəkildə ölkəmizin paytaxtını bombalamağa çağırır. Bütün bunların səbəbi isə Ermənistanın işğalına son verərək Qarabağın azad olunması, Xaçlı Klubun Güney Qafqazdakı ordusunu bitirməmiz, düşmənin üzərində möhtəşəm zəfər qazanmağımızdır. Bütün erməni təəssüb keşikçiləri kimi İranda bundan rahatsızdır.